Bu şeiri mənə "Neyləmək Ramil, zəmanə ilə barış" deyən bir nəfər əsr etmişəm. De, necə barışım mən bu zamanla? Ədalət şam kimi əriyir. Allah. Zor haqqı divara diriyir. Allah. Yalan ayaq açıb yeriyir Allah. Bacara bilmirsə doğru yalanla. De, necə barışım mən bu zamanla? Mərdlərin başını namərdlər yeyir. Şərə göz verməyib göz yumur xeyir. Gədalar özünə şahənşah deyir. Yaxşılar iş görür pislə, yamanla. De, necə barışım mən bu zamanla? Ürəklər soyuyub olub buz kimi. Namus çeynənilir bir saqqız kimi. 10 ilin pozğunun təmiz qız kimi. Gəlin köçürən var toyla, nişanla. De, necə barışım mən bu zamanla? Bıxsız kişiləri el ağsaqqalı, elimdən dən vurur ağıldan çalı. Pələngə tay olub çaqqal çuqqalı, qoyunu aşnalıq edir qabanla. De, necə barışım mən bu zamanla? Qeyrət çoxları üçün olub qeyri-ət. 1 milyon qaçqını olan bu millət dözüb səbr eyləyir, dəhşətdir, dəhşət. Yuya bilmiriksə biz qanı qanla. De, necə barışım mən bu zamanla? De, necə barışım mən bu zamanla? Ramil Səfərova azadlıq, hanı? Verdi yad əllərə o mərd oğlanı. Allah yerə soxsun Azərbaycanı. Bu həyalı canla, bu həyəcanla. De, necə barışım mən bu zamanla? İndi bir şuar var, yaşasın rüşvət. Başda vəzifədir, ayaqda qeyrət. Bu yolla haraya gedir bu millət? Yolu kəsmək olmur hətta Quranla. De, necə barışım mən bu zamanla? Ata anasını uğraşlar bugün, qocalar evinə edirsə sürgün. Qarabağ alınar, bu qeyri-mümkün. Dünyanı titrədən ahu fəğanla. De, necə barışım mən bu zamanla? Hər kəsən öz xeyrin güdür həyatda. Bu işə Allah da mat qalıb. Hətta iki doğma qardaş bir damın altda bir ocaq yandırır iki qazanla. De, necə barışım mən bu zamanla? Haqqa yox, nəfsədir indi etiqad. Bir kimsə yoxsula etməyir imdad. Varlı öz dövlətin çəkdirir ey dad. Kasıb öt çəksin çəkən qapanla. De, necə barışım mən bu zamanla? Varlı süfrəsində olan tox milçək, durur az kasıbdan hörmətdə yüksək. Pul üçün fağıra hansısa eşşək, əgər əmr edirsə xoruz tək banla. De, necə barışım mən bu zamanla? Kasıb nə deyirsə, əşşi deyirlər. Dəlidir, işləmir başı deyirlər. İndi dövlətliyə kişi deyirlər. Mənlik ölçülürsə dövlətlə, şanla. De, necə barışım mən bu zamanla? Yayın istisində, qışın qarında, kişi var yaşatmaq intizarında. Neft, qaz ölkəsində, qul bazarında, eşşək tək işləyir çulla, palanla. De, necə barışım mən bu zamanla? Avropa dəbinə olandan kölə, arz bir şəklində atılıb çölə. Adam xəcalətdən az qalır ölə. Darbalaq şalvarla, yarıq tumanla. De, necə barışım mən bu zamanla? Mən vəhşi çimərlik gördüm bu yayda. Diqqət, fahişəxana tikilir ayda. Ata Moskvada, ana Dubayda. Oğul parapetdə, qız özünlə. Ağa, de, necə barışım mən bu zamanla? Şairlər yazmasın sevgi şeirini. Məcnunlar bulvarda gəzir Leylini. Erkəklər erkəyə salır meylini. Nigah bağlayırsa zənan zənanla. De, necə barışım mən bu zamanla? Kişi var ev satıb qız kirəliyir. Firminli moteldə can şirəliyir. Arvad uşağısa baş girəliyir. Bir parça çörəklə, bir baş soğanla. De, necə barışım mən bu zamanla? Arvad var ərinin sözünə baxmır. Ər var arvadının üzünə baxmır. Bu dünya güzgüdə özünə baxmır. Hanı Nuh Peyğəmbər, gəlsin tufanla. De, necə barışım mən bu zamanla? Məmurlar firon tək əyləşib taxta. Torpaq qanununun icrası saxta. Kompüter texnika olan bu vaxta. Kəndli yer şumluyur xışla, kotanla. De, necə barışım mən bu zamanla? Cinayət törədən hakim bizdədir. Xəstəsin öldürən həkim bizdədir. Özün kəşf etməyən alim bizdədir. Bu əsəbi başla, bu dərdli canla. De, necə barışım mən bu zamanla? Gerayın saqqızdır, yoxsa marojni? Görən hara baxır bizim tamojni? Xalqın cavanları ekkak palojni. Yeni əsrə gedir əldə bayanla. De, necə barışım mən bu zamanla? Zəngi bata-bata batır zatımız. Yallı yox, caz gedir camaatımız. Məhv olmaq üzrədir muğamatımız. Əgər küsmüşüksə tarla, kamanla. De, necə barışım mən bu zamanla? Güldürüb özünə şarlatanları, birləşmir dünyanın müsəlmanları. Mənə fitva versin din ürfanları. İki təriqətlə, iki azanla. De, necə barışım mən bu zamanla? Azmıdır bu xalqın din işğalçısı? Dələdüz mollası, copçu falçısı, Hacı pivəsinin istehsalçısı, saziş bağlayırsa dini dükanla. De, necə barışım mən bu zamanla? Dinlədikcə şeytan salan havanı, eyləyirik haqqa qarşı davanı. Çoxu məşhərdəki haqqı divanı səhv salır Embabutdakı divanla. De, necə barışım mən bu zamanla? Mən Nəsimi övladıyam, ayarsız. Sizə qalsa lap dərimi soyarsınız. Kəfənimə gələn varaq qoyarsınız. Haqq dünyasını gözləyirəm gümanla. De, necə barışım mən bu zamanla? Xəyala dalıram bir an içində. Günahsız əllərim alqan içində. Bu şeiri yazmışam zindan içində. Mən şair Ramizəm, az məni danla. Barışan deyiləm mən bu zamanla. Barışan deyiləm mən bu zamanla. De, necə barışım mən bu zamanla? İnsanlar dəlizdir, dünya isə fani. Böyük ehtiramla Ramiz Təkani.